Azərbaycan xalqının ən sevimli bayramlarından biri də Novruz bayramıdır. Günəşin istiliyi, torpağın canlanması, çiçəklərin açması insanlarda xoş ovqat yaradır. Təbiətin qanunları və kainatın dəyişməz nizamı ilə əlaqədar olan Novruz bayramı gecə ilə gündüzün bərabərləşdiyini xəbər verən ilk bahar günüdür. Qədim zamanlarda bir sıra xalqlar yaz fəslinin gəlməsini təbiətin canlanması ilə bağlayıb, bu münasibətlə şənliklər keçirib, onu yeni ilin başlanğıcı kimi bayram ediblər. Bəzi qədim inanclara görə kainat 4 ünsürdən, su, od, külək və torpaqdan yaranıb. Məhz bu səbəbdən də hər il Novruz bayramından əvvəl 4 çərşənbə qeyd olunur. Bugün isə Novruzun ilk çərşənbəsi, su çərşənbəsidir. Bu çərşənbə ilə bayrama hazırlıqlar başlayır. Deyirlər ki, Tanrı ilk olaraq suyu yaradıb. Buna görə ilk su çərşənbəsi qeyd olunur. Su çərşənbəsinin suyun müqəddəs mahiyyəti ilə bir daha ifadə olunur. İlk canlı orqanizmin yaranmasını su ilə bağlayırıq. Bundan əlavə, su həyatın vacib bir elementi kimi, həyat mənbəyi kimi qəbul olunur. Bundan əlavə, su həm də təbiətdə normal temperaturun balansının yaranması üçün də vacib rol oynayır. Yəni, əgər yerdə su olmasaydı, istilik o qədər çox olardı ki, burada həyatın yaşaması qeyri-mümkün olardı. Bir növ su, balanslı iqlim şəraitinin yaranması üçün vacib ünsür kimi qeyd olunur və bütün çərşənbələrdə olduğu kimi su çərşənbəsində də insanlar tonqal qalayar, müxtəlif ayinlər icra edər, 7 növ şirniyyat süfrəyə düzərlər və bu müxtəlif bölgələrdə müxtəlif formada təkrarlanır. Bütün mifik mətnlərdə su həyat verən, dirildən, xoşbəxtlik gətirən müqəddəs bir inam obyekti kimi çıxış edir. Xalq arasında o əvvəl çərşənbə, gözəl çərşənbə, sular Novruzu, gül çərşənbəsi kimi də tanınır. Su çərşənbəsi suya tapılma inamı ilə bağlıdır. Qorxulu yuxuların suya danışılması ilə insanı izləyən qəzaların dəf olunması inamı türk mifoloji mətnlərinin əsasını təşkil edir. İnanclara görə sübh tezdən bulaqdan götürülən su bir dərdin dərmanıdır. Su çərşənbəniz mübarək.